Kanalımıza müraciət edən Bəxtiyar Lanar Azər Enerjidən qanunsuz olaraq işdən çıxarıldığını iddia edir. Heç bir nöqsanı olmadığı halda işindən olduğunu deyən 4 uşaq atasının sözlərinə görə ona qarşı oyun qurulub və işdən uzaqlaşdırılıb. Dolanışıq səviyyəsi aşağı olan vətəndaş rəhbərlikdən işlə təmin olunmasını xahiş edir. Bu arada səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Bəxtiyarlı Anar Malikoğlu 2011-ci ildən keçmiş Bakı Elektrik Şəbəkə, indiki Hazırlaşıq Açıq Səhəmdar Cəmiyyətində sürücü kimi fəaliyyətə başlamışam. Bizim rəhbərliyimiz çox hörmətli Cənab Bəlababa Məlim Rızaev idi. Mən orada sürücü kimi fəaliyyətə başladım. Sürücü kimi 2016-cı ilə qədər. 2016-cı ildə müəyyən bir baş verən bir hadisə ilə qədər öz xahişimlə İşdən kənarlaşdırıldım daha doğrusu və 2 il evdə oturandan sonra 2018-ci ildə Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin avtonəqliyyat bölümünə dəvət aldım ki, orada yəni işləyim, fəaliyyətə başlayayım. Orada fəaliyyətə başladım və sevindirici hal o oldu ki, bizim yəni köhnə sədrimiz Cənab Bəlababa Rızaev də Azər Enerjinin prezidenti kimi çox hörmətli Ali Baş Komandan İlham Əliyev cənablar tərəfindən yəni seçildi, orada təyin olundu və bu mənim üçün sevindirici hal oldu. Mən avtonəqliyyat bölümündə sürücü kimi fəaliyyətə başlayarkam və avtonəqliyyat bölümünün rəisi tərəfindən bir gün 20 yanvarda, Azərbaycanın 20 yanvarda yerləşən Elmi Təhqiqat Layihə Axtarış Energetika İnstitutuna təhkim olundum. Və orada oranın direktoru Aytək xanımla bir yerdə yol yoldaşı olduq maşında. Və mən ona bildirdim ki, mən institut bitirmişəm, əslən mühəndis geologam və bunu deyərkən o da mənə dedi ki, sənə bizim tələbatımız var, sənin kimi insanlar bizə lazımdır. Və mən buna sevindim. Sevindim ki, nə yaxşı ki, Azərbaycanda belə bir insanlar var. Və mən onunla olan işimi bitirib, sürücülər üçün ayrılmış otağa getdim və mənə dərhal zəng gəldi. Zəng gəldi, telefonda danışan bir kişi idi. Məni dəvət elədi direktorun otağına. Direktorun otağına gedərkən gördüm, masa arxasında Aytək xanım əyləşib, bir də otaqdan həmin o mən zəng edib çağıran kişi bir neçə suallar verdi mənə və məlum oldu ki, mən bunları qanun edirəm və mən işə başladım. İşə başladım və mənə dedi ki, 20 gün avtokad proqramını, 3 ay daha doğrusu avtokad proqramını öyrən, mən 20 gün onu mənimsədim və bir gün mən otağa çağırdı ki, sən geç sürücülükdən, yəni sürücü işi vəzifəsindən, sürücü işindən ərzə yaz, işdən çıx, mən səni burada ştatla işə götürəcəm. Və öz dediyinə əməl etmədi, bir illə yaxın bir fəaliyyət göstərəndən sonra məni işimdən uzaqlaşdırdı. Və işimdən uzaqlaşdırdan sonra mən onun otağına düşdüm ki, bəs sən niyə belə edirsən, bəs mənim borclarım var, kreditim var, mənim 4 balam var, yaşayış təminatım çox zəifdir, o mənə məhəl qoymayaraq, bala, mən bunu bacarmadım, bu sözləri dedi. Ümidvaram ki, bunların mənim başıma gətirdiyi oyunlarla cənab sədir, bala, baba Rızaevin xəbəri yoxdur və ümid edirəm ki, xəbəri olarsa bundan belə də inşallah o özü mənə köməyini uzatmağa hazır olar. İnstitutun direktoru Aytək xanımla layihə şöbəsinin direktoru Arşad müəllim mənə böyük vəd verdilər, böyük ümid verdilər ki, sən indiyə qədər niyə sürücü işləmirsən, sən bizə lazımlı qadırsan. Bəs belə-belə bu kimi şirinliklər elədilər mənə, məni yəni, ora işə götürdülər və ilk öncə dedilər ki, hələ podaq müqavilənin səni işə götürürük, sonra sənin iştahı yoxdur, hal-hazırda iştahı otuzduracaq. Nəysə, bu dediklərinə daha doğrusu əməl etmədilər. Mən bir ilin tamamına qədər işlədim. Bir ildən sonra məni heç bir qüsur, heç bir səbəb olmadan məni oradan uzaqlaşdırdılar. Mən onun səbəbini soruşanda onlar isə yenə də mənə iştahın olmadığını bildirdilər. Amma mən artıq nələrsə hiss edirdim və fikirləşdim ki, bunlar məni aldadaraq bura gətirdilər və ondan sonra da məni işdən uzaqlaşdırdılar. Bununla əlaqədar çox hörmətli Bəlababa müəllim Rızaevə mən üzümü tutub deyirəm ki, sizin təyin etdiyiniz bu kimi məmurların hərəkətlərindən ümid edirəm ki, siz xəbərdar deyilsiniz və mən ümumən media vasitəsilə və öz vətəndaşlarımız, nə bilim, respublikada yaşayan vətəndaşlar vasitəsilə, yəni media vasitəsilə sizlərə çatdıran fikrimi ki,
Çox xahiş edirəm, mənim işlə təmin olmalıda mənə köməkçi olasınız, yardımcı olasınız. Və mən pis vəziyyətdən, bu dolanışımın pis vəziyyətindən, yəni ailə vəziyyətimi nəzərə alaraq mənim haqsız yerə işdən uzaqlaşdırılmağım üçün sizin təyin etdiyiniz məmurlara mənim daha doğrusu haqsızımı çatdıra bilərsiniz.